Bakının Qaradağ rayonunda zibillikdən top mərmisi tapılıb. Anamadan Oxaza verilən məlumata görə 2019-cu il 2 noyabr tarixində saat 10:48-də Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən agentliyə Qaradağ rayonu Müşfiqabad qəsəbəsi 13 saylı poliklinikanın yaxınlığında məişət tullantıları üçün nəzərdə tutulmuş yerdə selofan torbaya bükülmüş mərmiyə oxşar əşyanın tapılması barədə məlumat daxil olub. Məlumata əsasən agentliyin xüsusi mobil çevik əməliyyat qrupu Daxili İşlər Nazirliyinin, Qaradağ rayon polis idarəsinin və Səhiyyə Nazirliyinin təcili və təxirə salınmaz tibbi yardım stansiyasının əməkdaşları dərhal həmin əraziyə göndərilib. Agentliyin mütəxəssisləri Qaradağ rayon polis idarəsinin və Səhiyyə Nazirliyinin təcili və təxirə salınmaz tibbi yardım stansiyasının əməkdaşları tərəfindən birlikdə yuxarıda adı qeyd olunmuş əraziyə baxış keçirib. Təhlükəsizliyi təmin etmək məqsədi ilə ərazi polis tərəfindən mühasirəyə alınıb. Agentliyin mütəxəssisləri tərəfindən aparılan təcili təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd 100 mm-lik top mərmisi aşkar olunub zərərsizləşdirilməsi üçün götürülərək agentliyin mərkəzi məhvetmə ərazisinə daşınıb. Top mərmisinin ətrafında 300 kvadrat metr əraziyə yerüstü baxış keçirilib, əlavə təhlükəli əşya və qurğu aşkarlanmayıb.